Salam değerli izleyicilerimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə Abşeron rayonu Masazır qəsəbəsində yeni Bakı yaşayış kompleksinə yaxın, çox gözəl, yeni bir həyət evini göstərəcəm. Değerli izleyicilerimiz, gördüyünüz kimi evin bu formada çöldən xarici görünüşü var. Bildirmək istəyirəm ki, evin yerləşdiyi ünvan Masazır qəsəbəsində çox gözəl və bütün yaşayış obyektlərinə yaxın bir ərazidədir və daha çox vaxt itirmədən evin içini sizə göstərəcəm. Deməli, gördüyünüz kimi evin bu formada gözəl xarici görünüşü var. Dəyərli izləyicilərimiz, bildirim ki, ərazidə bütün şəraitlər mövcuddur. Azərbaycan və Rus sektorlu məktəblər, bağça, bir sözlə yaşayış üçün zəruri olan 100% obyektlər tam olaraq ətrafında mövcuddur. Bax, burada mən sizə göstərim. Evin yəni dörd bir tərəfi qoşa daşdır. Mərtəbələr arası manayit betondur. Bax, bu formada gözəl xarici görünüşü var. Həyətinə bir maşın daxil olur və videodan görürsünüz. Yəni bir stol qoyub rahat şəkildə oturub durmaq olur. Burada ağac gül yeridir və daxil evin içində sizləri tanış edəcəm. Bax, kombinin yeri burada qoyulub. Dəyərli izləyicilərimiz, bir daha da bildirim ki, evin yerləşdiyi ünvan Abşeron rayonu Masazır qəsəbəsi yeni Bakı yaşayış kompleksinin yaxınlığındadır. Binalarla məsafəsi çox yaxındır. Birinci mərtəbə, bax, bu formada gördüyünüz kimi döşəməsi mərmərdir. Burada belə bir qonaq otağı, dəyərli izləyicilərimiz. Bax, sizə göstərim. Bu formada qonaq otağıdır. Və bunu da nəzərdə çatdırım ki, ev ipotekaya da yararlıdır. Bax, burada qonaq otağını görürsünüz. Düz hal-hazırda evdə biraz səliqəsizlik var. Qismən, yəni içində yaşayış olub. Bax, burada mətbəxi də dəyərli izləyicilərimiz gördüyünüz kimi bu formada. Burada birinci mərtəbədə olan hamam otağıdır. Və qalxıb evin üst hissəsini sizləri tanış edəcəm. Dəyərli izləyicilərimiz, bildirmək istəyirəm ki, evin yəni bütün sənədləri qaydasındadır. İpotekası hazır olan şəxslər bu evi ipoteka ilə də əldə edə bilər. Deməli, ikinci mərtəbədə də 3 yataq otağı, 1 sanitar qovşağı mövcuddur. Deməli, burada birinci yataq otağını sizlərə göstərim. Bu formada belə bir yataq otağı var. Otaqların ölçüləri genişdir. Gördüyünüz kimi, bax, bu formada belə bir yataq otağıdır. Televizor xətti çəkilib, elektrik qovşaqları qoyulub. Deməli, burada belə bir növbəti yataq otağıdır. Gördüyünüz kimi, bax, bu formada yataq otağı var. Bura həyat yanı sahəsidir. Və burada ikinci mərtəbədə belə bir sonuncu yataq otağıdır. Dəyərli izləyicilərimiz, bildirmək istəyirəm ki, evin qiyməti 86 min manatdır. Real alıcılarla qiymətlə razılaşmaq mümkündür. Baxın, burada da belə bir növbəti sanitar qovşaqdır. Bildirim ki, evin qiymətində razılaşmaq mümkündür. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın ki, satışa çıxan yeni evlərlə ilk olaraq siz tanış olasınız. Diqqətiniz üçün təşəkkürlər.